Mərkəzi Bankın İdarə Heyətinin sədrindən biz xahiş elədik ki, ümumiyyətlə, müharibə artıq başa çatıb, amma bizim kifayət qədər şəhidimiz, o cümlədən qazilərimiz var. Onların banklarla əlaqədar çox ciddi problemləri var. Bununla əlaqədar bizə məktublar da gəlir, müəyyən zənglər də olur. Və Mərkəzi Bankın İdarə Heyətinin sədrindən biz xahiş elədik ki, banklar assosiasiyası da bir yerdə həmin insanların ümumiyyətlə əmanətlərinin silinməsi məsələsində baxılsın. Mən demirəm, orada 100 min əmanəti olan silinir. Hardasa 10 min manata qədər olan əmanətləri Mərkəzi Bankın imkanı var ki, silsin. Yəni, əgər banklarda vəsait yoxsa, Mərkəzi Bank özünün mərkəzləşmiş kredit resurslarından faizsiz kredit banklara verməklə bu əmanətləri silə bilər. Çünki bu çox ciddi məsələdir. Çünki biz həmin şahidlərin, həmin qazilərin hesabına məhz ərazi bütünümüzü təmin etmişik. O qədər onların bu məsələlərini mütləq həll etməliyik.